101 il bundan əvvəl Azərbaycanın tarixi ərazisi olan Zəngəzur mahalına daxil olan Qafan, Gorus, Qarakilsə və Mehri rayonları Ermənistana verildi. 115 müsəlman kəndi yerlə yeksan oldu. 4472 qadın və uşaq erməni silahlıları tərəfindən vəhşiliklə qətlə yetirildi. Bununla da Zəngəzur adı xəritədən tamamilə silindi. Bu tarixi ədalətsizlik Naxçıvanın belə digər Azərbaycan torpaqlarından ayrı salınması ilə yekunlaşdı. Lakin biz Zəngəzuru nə beynimizdən, nə də ürəyimizdən silə bildik. Prezident İlham Əliyev hər çıxışlarında Zəngəzurun Azərbaycandan qoparılaraq ayrı salınmasını mütləq xatırladırdı. Bu böyük ədalətsizlik idi. Çünki Zəngəzur tarixi, əzəli Azərbaycan torpağıdır. Zəngəzurun o vaxtki əhalisinin mütləq əksəriyyəti Azərbaycanlar idi. Zəngəzurun bütün yaşayış məntəqələrinin adları Azərbaycan adları idi. Ona görə bu qərarın qəbul edilməsində Azərbaycan xalqına olan ədalətsizlik və qərəz əsas rol oynamışdır. Bu ədalətsizlikdir, bu sağalmayan yaradır. Ancaq mən tam əminəm ki, vaxt gələcək və biz Azərbaycanlılar bütün tarixi torpaqlarımıza qayıdacağıq. Zəngəzurun parçalanmasından dönə-dönə danışan, illər keçsə də unudulmasına imkan verməyən dövlət başçısı faktları ortaya qoymaqla sanki hər gün daha bir addım Zəngəzura yaxınlaşırdı. Gələcək yol xəritəsini də məhz bunun üzərində qururdu. Lakin 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsindən sonra əldə olunan qələbə paradında prezident qalibiyyətimizi elan edərkən tarixə bir də nəzər saldı. Biz o ərazilərə qayıdacağıq deməklə insanları sanki addım-addım buna hazırladı. Ermənistanın kapitulyasiyasından sonra 10 noyabr bəyanatı, xüsusilə də bəyanatın 9-cu bəndi bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılmasını şərtləndirdi. Biz artıq Zəngəzurun bir addımlığındayıq. Çünki bu yaxınlarda prezidentin Azərbaycanda Şərqi Zəngəzur iqtisadi rayonu yaratmasına dair fərmanı tarixi həqiqətin bərpa olunmasını təsdiqlədi. Zəngəzur qəzası Ermənistana verilməsi ilə Azərbaycanın digər rayonlarının Naxçıvanla və Türkiyə ilə quru əlaqəsi kəsilir. Şərqi Zəngəzur və Qərbi Zəngəzur ifadələrinə həyat verilir. Şərqi Zəngəzur iqtisadi rayonunun yaradılması bizim qarşımızda yeni üfüqlər açır. Şərqi Zəngəzur iqtisadi rayonunun yaradılması Azərbaycanın coğrafi siyasi sərhədlərini aşır. Şərqi Zəngəzur iqtisadi rayonunun yaradılmasını Zəngəzur dəhlizindən ayrı təsəvvür etmək də mümkün deyil. Belə bir fərmanın verilməsi, orada Şərqi Zəngəzur iqtisadi rayonunun yaradılması Cənab Prezidentimizin tariximizdə yaratdığı bir çox ilklərdən biridir. Bu fərman hər birimizdə milli qürur və təxarət hissi yaradır. Zəngəzur dağ silsiləsi ilə əhatə olunan Laçın və Kəlbəcərdən Naxçıvana qədər böyük bir ərazini tutan Zəngəzur yaylasının şərq hissəsində Ermənistanla sərhəddə yerləşən və eyni coğrafi məkanda həmçinin uzun illər 1861-ci ildə yaradılan Zəngəzur qəzasının tərkibində olmaları və ənənəvi siyasi iqtisadi, tarixi mədəni bağlılıqları Zəngilan, Qubadlı, Cəbrayıl, Laçın və Kəlbəcər rayonlarının vahid iqtisadi rayonda birləşməsini zəruri etdi. Qeyd edək ki, bundan əvvəlki bölgüdə Kəlbəcər-Laçın iqtisadi rayonu mövcud olub və Kəlbəcər-Laçın, Zəngilan və Qubadlı rayonlarını əhatə edib.